Sosial şəbəkələrdə qırmızı rəngli köhnə avtomobillə gündəm olan Sərvər Bəşərlik Türkiyənin Kahramanmaraş vilayətinə gedəcək. Sosial şəbəkələrdə yayılan məlumata görə Sərvər Bəşərlik Kahramanmaraşda xilasetcilərə qoşulacaq. Qeyd etdik ki, fevralın 6-sında Türkiyənin 10 əyalətində baş verən zəlzələ nəticəsində həlak olanların sayı ümumi olaraq 18991 nəfərə çatır və yaralananların sayı isə artaraq 75520 nəfərə yüksəlib. Türkiyənin ölkəmizdəki səfiri Cahid Bağçı qardaş ölkədə zəlzələdən zərər çəkənlərə yardım kampaniyası çərçivəsində gündəmə gələn Sərvər Bəşirliyə telefonla zəng edib. Konkret nöqtəsiz xəbər verir ki, diplomat bu barədə Twitter-dəki hesabında yazıb. Ölkəmizə baş verən zəlzələlərdən sonra bütün Azərbaycanın həmrəylik rəmzinə çevrilən, təkürəklili olub kömək səfərbaşarlığına bacardığı qədər yardım edən qardaşımız Sərvər Bəşirliyə zəng gedərək ölkəmiz və millətimiz adından təşəkkür etdim. Böyük ürəkli qardaşım mənim var olasan səfir qeyd edib. Fotolardan da gördünüz ev onundur. Köhnə damxa, təmirsiz otaqlar, kasıb ev əşyaları. Maşını isə bütün Azərbaycan Türkiyəyə görüb. Onu artıq əfsanə Jiquelin sahibi sərvr deyirlər. Əməkdaşımız onunla bu yardım kampaniyasına necə qoşulması, bir neçə saatın içində ölkənin ən populyar simasına çevrilməsi, köhnə maşını Türkiyə ilə döyünən ürəyi bir sözdə hər şey barədə danışdı. Əslən laçındandır. Sərvər qaçqın balasıdır və qaçqınlığın evsiz, eşiksiz yaşamağın nə demək olduğunu çox gözəl bilir. Deyir bir gecənin içində küçədə yurtsuz, yuvasız, ac qalmaq illər öncə bütün ruhu ilə yaşayıb. Odur ki, Zəzələ baş verən gündən gecələr də gözünə yoxu getmir.